Azərbaycanda tanınmış iş adamının oğlu intihar edib. Tanınmış iş adamı tikinti maqnatı Əvəz Şükürovun oğlu Rəmzi Şükürov sirkə içərək intihar edib. O 3 gün xəstəxanada qaldıqdan sonra bugün vəfat edib. Onun hansı səbəbdən intihar etdiyi bəlli deyil. Rəmzi Şükürov Milli Məclisin sabiq əməkdaşı olub. Evlidir, 3 uşaq atasıdır. Qeyd edək ki, Rəmzi Şükürovun atası Əvəz Şükürov məşhur iş adamıdır. O bir çox tikinti şirkətlərinin sahibidir. Rəmzi Şükürovun özü isə bir sıra qalmaqallı hadisələrlə yadda qalıb.